Sentyabrın 27-sində başlayan vətən müharibəsi 44 gün sonra Azərbaycanın qələbəsi ilə başa çatdı. Bir sıra rayonlar işğaldan azad edildi. Əsgərlərimiz Xan kəndi yaxınlığına çatanda artıq Ermənistan kapitulyasiya elan etdi. Noyabrın 10-da isə Azərbaycan, Rusiya və Ermənistan birgə sənəd imzaladılar. Hərbi əməliyyatlar dayandırıldı. Ermənistan Ağdam, Laçın, Kəlbəcəri də 1 dekabrda boşaldıb təhvil verir. Yalnız Laçın dəhlizinə və Qarabağda ermənilərin də yaşayacağı məntəqələrə Rusiya sülməramları gəlir. Ha belə bu sənəddə Naxçıvana birbaşa dəhliz verilməsi də öz əksini tapır. Bu arada Türkiyənin də sülh yaratma əməliyyatlarında iştirak etməsinin vacibliyi ən çox müzakirə edilən məsələlər arasındadır. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Türkiyənin Dağlıq Qarabağda ortaq sülməramlı missiyada təmsil olunacağını bildirib. Ancaq Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov hərbi mövqe sərgiləyərək deyib ki, Türkiyənin Qarabağda sülh məramlı missiyada iştirakı mövzusu müzakirə olunmuyor. Belə razılaşmalar olmuyor. Biz əvvəlki üçün bu mövqedən çıxış edirik ki, Rusiya hərbçiləri sülh məramlı üçün çıxış edir. Türkiyə hərbçiləri ilə qarşılıqlı əlaqə isə Azərbaycan ərazisində monitoring çərçivəsində başdır. Ümumilikdə Azərbaycan cəmiyyəti istəyir ki, Türkiyə ordusu sülh məramlı kontingentin tərkibində fəaliyyət göstərsin. Düzdür, Türkiyə Monitoring Mərkəzində Rusiya ilə birlikdə təmsil olunacaq. Bu öz yerində, ancaq necə etmək olar ki, Qarabağdakı sülh məramlı kontingentdə Ruslarla bərabər Türklər də iştirak etsinlər. Məsələyə münasibət bildirən siyasi ekspert Ramil Hüseynovun fikrincə sözü gedən məsələdə Rusiyanın mövqeyindən çox şey asılıdır. Peskovun açıqlamasından belə məlum olur ki, Türkiyə sülh məramlarının Laçın dəhlizində və Qarabağda xidmət aparmasına gəlir bütün tərəflər razı olsun. Ancaq aydın məsələdir ki, buna Ermənistan heç vaxt öz xoşu ilə razı olmaz. Peskov eyham vurur ki, onlar razı olsa da Ermənistan razı olmayacağı təqdirdə Türkiyə bu prosesdə iştirak edə bilməz. Əslində isə Rusiyanın özü də bunda maraqlı deyil. Rusiya istəyir ki, ancaq bu dövlətin silahlı qüvvələri həmin misiyanı həyata keçirsin. Hesab edirəm ki, Azərbaycan Türkiyə ilə bərabər bu yöndə səylərini artırmalıdır. Proseslərin gedişi isə onu göstərir ki, rəsmi Ankara Dağlıq Qarabağ münaqişəsinin tənzimləməsində tüm mənalarda yaxından iştirak edəcək. Nəzərə almaq lazımdır ki, Moskva ilə Ankara arasında intensiv təmaslar var. Eyni zamanda Kreml İrəvana təzyiq göstərərsə, Ermənistan Türkiyə ordusunun sülh məramlı hissələrinin tərkibində iştirakına razılıq verəcək. Siyasi ekspert həmçinin onu da qeyd etdi ki, bu məsələdə Rusiya Azərbaycan cəmiyyətinin həssaslığını nəzərə almalıdır.